Davam edir. Xatırlayırsınızsa, bir neçə gün öncə İstanbul-Bakı istiqaməti üzrə reyslərin açılacağı barədə xəbər vermişdik. Bəli, artıq 26-dan əzəl Bakı-İstanbul, Bakı, -Bakı reysi üçün biletlərin satışına başlayıb. Artıq qiymətlər də məlumdur. İyunun 12-sindən avqustun 29-unaadək Azalavia şirkəti həftədə 2 dəfə, cümə axşamı və şənbə günləri Bakı və İstanbul arasında uçuşlar həyata keçirəcək. Qeyd etməli ki, Azərbaycan hava yollarından başqa, iyunun 1-indən etibarən Türk hava yolları da Bakı və İstanbul arasında həftədə 2 dəfə, çarşamba və cümə günləri uçuşlar yerinə yetirəcək. Beləliklə, iyunun 1-indən etibarən Bakı və İstanbul arasında xüsusi avia reyslərinin sayı həftədə 4 dəfədək artırılacaq. Bunun sayəsində tələbələrin və vətəndaşların digər ölkə ölkələrdən İstanbul üzərindən tranzit keçməklə Azərbaycana qayıtması üçün imkan yaranacaq. Bununla əlavə həmin reislərdə azal xarici ölkələrdə təhsil alan miqrasiya vəsiqəsində müvafiq qeyd olan Azərbaycanlı tələbələrə 30% güzəştlə avia bilet təqdim ediləcək. Azalın saytında avia bilet tələbi zamanı tələbələr miqrasiya vəsiqəsinin sürətini avia şirkətinin çağrı mərkəzinə göndərməlidirlər və onlara güzəştli avia biletin dərinin ödənilməsi üçün link göndəriləcək. Xüsusilə qeyd etmək lazımdır ki, miqrasiya vəsiqəsinin əsli hava limanında qeydiyyat zamanı mütləq təqdim edilməlidir. Miqrasiya vəsiqəsi olmadığı təqdirdə sərnişin reysə buraxılmayacaq. Yeni qaydalara uyğun olaraq yalnız koronavirus testindən keçmiş sərnişinlər uçuşlara buraxılır. İstənilən halda test uçuşdan ən geç 48 saat əvvəl verilməlidir. Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarına əsasən, həmin reyslə Bakiyə gələn bütün sərnişinlər 2 həftəlik özünü təcrid rejiminə keçməli olacaqlar. Azalın mətbuat xidmətindən o da bildirilib ki, İstanbul-Bakı istiqamətində Azala və şirkətinin ekonom sinifli biletinin qiyməti 374 manat təşkil edir. Bundan əlavə xaricdə təhsil alan azərbaycanlı tələbələr üçün Bakı-İstanbul və İstanbul-Bakı reyslərində Azal avia biletlərinə 30% endirim təqdim edilir.